Bismillahirrahmanirrahim ve bihi nesta'in. İnnehu hayrun nasirin ve mu'in. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Selamun aleykum ve rahmetullah. Aziz Müslümanları, bacı kardeşleri, bu dersleri ardıcıl olarak izleyen aziz talebeleri, aziz dostları selamlayıram. Ve yine de hoşçakalım ki, Üsulüddin barisinde olan silsilevi derslerde siz aziz talebelerin, siz aziz Müslümanların, bacı kardeşlerin xidmətindeyiz. Bugünkü dersimiz keçen dersin davamı olarak din barisində, Allah barisində araşdırma aparmağın nə kimi zərurəti olduğu barisindədir. Nə üçün biz dinlər barisində, Allah barisində araşdırma aparmalıyıq, bunun insan həyatında nə kimi faydası var və bunu bizə zəruri hesab edən, vacib edən hansı dəlillər və argumentlər vardır. Biz keçən dərsimizdə o dəlillərdən birinə işarə etdik ki, əqli baxımından ehtimal olunmuş zərəri dəf eləmək, uzaqlaşdırmaq əqli baxımından vacibdir. Bunun misal olaraq keçən dərsdə izah etdik, artıq ona qayıtmıram. Amma ikinci bir dəlil bizim alimlerimiz kalam elmində, əqaid elmində işarə edirlər. Din barəsində, ümumilikdə və Allah barəsində xüsusilə də araşdırma aparmaq vacibdir. Onların dəlillərindən, yəni bu mətləbin dəlillərindən biri də vücubu şükri mün'imdir. Vücubu şükri mün'im, yəni nimət verənin şükri əqli baxımından vacibdir. Yenə də mən bu əsli dəlili izah etməmişdən qabaq bir misal vururum. Əziz müsəlmanlar, əziz dostlar, baxın, ağlı baxımından əgər bir insan tərəfindən bir şəxsə yaxşılıq yetişərsə, onun bir hacətin ödəyərsə, onun əlindən tutarsa, onun hər hansı bir müşkilin, hər hansı bir problemin həll edərsə, hər bir insan deyir ki, ən azından bir dil ucu da olsa gərək ona təşəkkür etsin. Əgər insan yaxşılıq edən bir şəxsə təşəkkür etmirsə, əqli baxımından bu məzəmmət olunmuşdur. Üqəla, yəni ağıllı insanlar belə bir insanı məzəmmət edirlər. O sənin müşkülü həll etdi, o sənin problemi həll etdi, o sənə yaxşılıq etdi. Nə olardı sən də ən azından ona bir təşəkkür edərdin? Elə bunu öz həyatımızda da biz görürük. Bir nəfər zərrə qədər bizə yaxşılıq edəndə insanın vicdanı deyir ki, ən azından ona deyəsən ki, çox sağ ol. Allah sizdən razı olsun, təşəkkür edirəm. Bu, ürfi bir misaldır. Amma gələyin bu məsələyə, din barəsində bu misalı necə tətbiq etmək olar və bu dəlilin izahı nədən ibarətdir? Bildiyiniz kimi bunu hər bir insan dərk edir. Bu, özü-özün yaratmamışdır. Bunu yaradan vardır. Və insan yaranan gündən müxtəlif nimətlərdən bəhrələnir. Əsən birinci neyməti ki, insana verilir, hələ biz adın qoymuruq bunu verən kimdir, Allah mütealdır, yoxsa başqa bir varlıqdır. Hər halda insan yox idi, bu vücuda gəldi. Bunun vücudu, bunun varlığı bir neymətdir. Bunun varlığından əlavə, vücudundan əlavə, bunun ətrafında müxtəlif neymətlər var. Bir neymət ana neymətidir, başqa bir neymət ata neymətidir. Ata və ana övlad üçün bir nimətdir ki, misilsiz nimətlərdir. Maddi nimətlər, baxın, Allah mütəal, hər bir nimət bu dünyada demək olar ki, insana lazım olan bütün nimətləri yaradıb. Belə şeylər siz məndən də yaxşı bilərsiniz. Müxtəlif meyvələr, müxtəlif bitkilər, müxtəlif heyvanlar ki, insana xidmət edir. Mənim bu dediyim dəlil əqli dəlildir, amma yeri gəlmişkən Quranın Bəqərə surəsinin 29-cu ayəsinə də işarə edim. Allah mütal buyurur, Bismillahirrahmanirrahim, Huvəlləzi xələqə ləkum ma fil ardı cəmiyə. Allah mütal, yeryüzündə olan bütün şeyləri siz insanlar üçün yaratmışdır. Huvəlləzi xələqə ləkum, xəlq edib sizin üçün, ma fil ardı cəmiyə, yəni yerdə olan bütün şeyləri. Bu qədər nimətlər aləmdə hamısı insan üçündür. Allah mütəal Qur'anın başqa bir ayəsində buyurur ki, İn təuddu nimətəllah la tuxsuha. Əgər istəsəniz Allahın nimətlərini sayasız, saya gəlməz.
Və diqqət yetirin. Mən istəmirəm Quran ayəsi ilə bu mətləbi isbat edim ki, Allah barəsində mərifət kəsib etmək vacibdir. Bunlar misal idi. Bəs insan doğulan gündən, dünyaya gələn gündən müxtəlif nemətlər buna əhatə etmişdir. Hər bir insan az çox Allahın yaratdığı nemətlərdən bəhrələnir. Bu nemətlər bizə verilib, düzdür, bunu hamımız qəbul edirik. Əqli baxımından nemət verənə təşəkkür etmək vacibdir. Bu nemətlər ki, mən yaratmamışam. Bu qədər gözəlliyi ki, mən yaratmamışam. Bu gözəlliyi mənə verən var, bu nemətləri mənə verən var, bu ruzini mənə verən var. Bu ruzini mənə verən, bu mənim problemlərimi, müşkillərimi bu ruzilərin vasitəsilə həll edən var. Əqli baxımından əql hökm edir ki, bu qədər nemətlər, bu qədər yaxşılıqlar mənə olunubsa, gərək bu yaxşılıq edəni tapam, ona təşəkkür edəm. Və diqqət yetin, ağlı baxımdan, yəni bu nemətlərin olması barəsində bizim şəkkimiz, şübhəmiz yoxdur. Hər bir insan dərk edir ki, bunun varlığı bir nemətdir, ata-ana nemətdir, meyvələr, bitkilər, heyvanlar nemətdir ki, insanlar bunların hamısından bəhrələnir. Bu nemətlər inkar olunmazdır. Bu neməti də bu insan özü yaratmamışdır. Buna verilib bir başqa bir varlıq tərəfindən. Əgər başqa bir varlıq tərəfindən verilibsə, ağıl deyir ki, bu nemətlər ki, sənin üçün verilib, gərək bu nemətləri tapasan, ona şükür edəsən. Pəs bu nemətlər mənim üçün verilib, bu nemətləri verənə şükür eləmək əqli baxımından vacibdir. Pəs nəticədə gərək biz araşdıraq, tapaq, görək bu nemətləri bizə kim verib, bu ruziləri bizim ixtiyarımızda kim qoyub, bunu tanıyaq və ona təşəkkür edək. Bu da bir dəlildir. Ki, bu baxımdan da Allah barəsində, din barəsində araşdırma aparmaq əqlin hökmünə əsasən vacibi məsələlərdən biridir. Bu da bir dəlildir, xülasa şəkildə. Başqa bir dəlildə insan, hər bir insan fitri baxımdan həq tələbdir. Hər bir insan öz vicdanına müraciət etsə, öz ağılına müraciət etsə, istər-istəməz bunu maraqlandıran bəzi suallar vardır. Mən hardan gəlmişəm? Hardayam, bura haradır, mənim sonum nə olacaq, mən hara gedirəm, nəticədə bu ölümün həqiqəti nədir, ölümdən sonraki həyat vardır, yoxsa yox. Bu və bu kimi çoxlu suallar vardır ki, hər bir insanı maraqlandırmalıdır. İnsanın fitrətən əqli və vicdanı hökm edir ki, bu sualları cavablandırsın. Əgər insan bu sualları cavablandırmasa, elə bil ki, bunun özündə, vücudunda boşluqlar vardır. Həzrəti Əli əleyhissalamın da bu məqamda gözəl bir kəlamı var. Buyurur ki, Rəhməllahu imrən əlimə min əynə və fi əynə və ilə əyn. Allah rəhm eləsin o insana ki, o şəxsə ki, bilə mən hardan gəlmişəm, hardayam və hara gedəcəyəm. Həzrəti Əli əleyhissalam həqiqətdə burada, necə deyərlər, təşrii baxımdan dua etmək istəmir. Bu, mənim öz qənaətimdir. Həzrəti Əli əleyhissalam həqiqətə demək istəyir ki, hər kəs bu üç sualı cavablandıra bilsə, Allahın xüsusi rəhmətinə nail olacaqdır. Yəni, hər bir insan gərək əqli baxımdan bu sualları cavablandırsın. Mən iki, 5 il bundan qabaq, 10 il bundan qabaq, 20 il bundan qabaq, 50 il bundan qabaq yox idim. Məni kim bu dünyaya gətirdi? Nə üçün bu dünyaya gətirdi? Mənim bu dünyada vəzifəm nədir? Və 80 ildən, 90 ildən sonraki dünyamızı dəyişəcəyik, hara gedəcəm, mənim sonum nədir? Ölüm həyatın sonudur, yoxsa yox? Bu suallardır. Bu üç sualı insan cavablandıra bilsə, həqiqətdə Üsulüddinin üç, necə deyərlər, bəndin, mühüm bəndin dərk etmiş olur. Hardan gəlmişəm? Yəni, məbdə şünasıq, tohid, Allah şünaslıq, Allahı tanımaqlıq. Rəhməllahu imrən əlimə minə əynə. Yəni, mənim yaradan vardır, o yaradan kimdir? Ona mərifət əldə etsin. Və rəhməllahu imrən əlimə minə əynə və fi əynə. Mənim hal-hazırda vəzifəm nədir? Bu vəzifələri məcum kim bəyan edir? O da nübuvvət şünaslıqdır, peyğəmbər şünaslıqdır ki, inşallah gələn dərslərdə bu barədə geniş danışacağıq, geniş bəhs edəcəyik. Və ilə əynə də məat şünaslıqdır. Biz keçən dərslərdə də işarə etdik ki, əsli Üsulüddin məbdə şünaslıq, yəni Allah şünaslıq, peyğəmbər şünaslıq və məat şünaslıqdır. Lakin imamət nübuvvətin zimnində bəhs olunur, ədalət də tohidin zimnində bəhs olunur. Pəs buna əsasən bu
argumentlər bu dəlillərə əsasən Allah barəsində xüsusilə və dinlər barəsində ümumi şəkildə araşdırma aparmaq əqli baxımdan vacibdir. Elə buna xatir bizim böyük alimlərimiz, mərcələrimiz özlərinin risalələrinin əvvəlində qeyd edirlər ki, üsul-i dində təqlid etmək qəbul olunmazdır. Biz keçən dərslərdə işarə etdik ki, bir üsul-i din var, bir füru-i din var. Füru məsələlərdə, fər'i məsələlərdə biz təqlid edirik. Dəst namaz necə alınmalıdır? Xums hansı şəraitdə verilməlidir? Hansı şeylərə xums vacibdir? Hansı şeylərə zəkat vacibdir? Hansı şeylər namazı batil edir? Bunlar füru-i din məsələlərdir ki, təbii ki, hər bir insan gərək bu məsələlərdə ya gərək özü müctəhid olsun, ya o qədər elmi baxımından içtihada yaxın olsun ki, ehtiyata əməl eləsin, bu da çox çətindir. Əgər müctəhid deyilsə, ehtiyata da düzgün əməl edə bilmirsə, bunun vəzifəsi təqlid etməkdir. Bütün alimlər bunu buyururlar. Amma əsli dərs, yəni üsul-i etiqadda, üsul-i din məsələlərində təqlid etmək caiz deyil. Heç bir müctəhid bunu qəbul etmir. Bunu da mən istəyərəm, əqli baxımdan isbat edəm ki, Üsul-i dində təqlid etmək caiz hesab olunmur. Nə üçün? Baxın, biz aləmə baxanda, məxsusən indiki zamanda, görürük ki, müxtəlif dinlər vardır. Dünyada müxtəlif dinlər vardır. Müxtəlif məktəblər vardır. Müxtəlif əqidə sahibləri vardır. Peyğəmbərimiz də buyurub ki, məndən sonra hətta İslamın öz içərisində 73 firqəyə bölünəcəklər, bunun 72-si zəlalətdə, Biri nicat tapandır. Bu nicat tapanda Peyğəmbərin öz hədislərində bəyan olunmuşdur kimdir. Firqətün naciyə, yəni nicat tapmış firqə, nicat tapmış məzhəb, əhl-i beyt məzhəbidir ki, bunun da özünə məxsus dəlilləri vardır. Pəs biz bunun inkar edə bilmərik. Hal-hazırda yaşadığımız dünyada müxtəlif dinlər var, müxtəlif məzhəblər var, müxtəlif məktəblər vardır. Biz bu məktəblərdən hamısını ki, qəbul edə bilmərik. Deyək ki, hamısı düzgün. Hamısı düzgündür. Necə deyə bilər ki, hamısı düzgündür? Biri deyir, Allah var, o birisi deyir, nəuzubillah, Allah yoxdur. Biri deyir ki, məsələn, Həzrət Muhammed sallallahu aleyhi və səlləm axırıncı peyğəmbərdir, amma bir dəstə deyirlər ki, Muhammed peyğəmbər deyil, nəuzubillah. Bəs bu məzhəblərin hamısını qəbul edə bilmərik. Bəs gərək bunlardan bəzilərin qəbul edək və yaxud da birin qəbul edək. O birin qəbul etdiyimiz bir məzhəb, bir din, bir məktəb hansı olmalıdır? Əgər kör-köranə elə püş yataq deyək ki, görək püşkümüz hansına çıxsa onu qəbul edək. Buna fəlsəfədə, kəlam elmində buyururlar ki, tərcih bilə mürəccihdir. Yəni nəyə əsasən 5 dənə, 10 dənə, 100 dənə din var? Nə üçün mən bu məktəbi seçdim, o birisini seçmədim? Nə üçün onu seçdim, bu məzhəbi seçmədim? Əgər kör-köranə təqlidi olaraq bu dinlərdən, bu məzhəblərdən birini seçsəm, ona boyun qoysam, ona itaat etsəm, O yolla getsəm, buna deyirlər tərcihi bilamürəccihdir. Yəni, bir məzhəbi seçirsən, heç bir tərcihi olmadan. Amma əgər o dinlərdən, o məzhəblərdən, o məktəblərdən birin seçirəm, lakin dəlillə, hal-hazırda 5 dənə, 10 dənə, 100 dənə din var, məzhəb var, məktəb var, mən araşdırıram bu məktəblərin arasında, haqq olan dini seçirəm, haqq olan məzhəbi seçirəm, bu artıq, bu araşdırmaq, bu seçmək, Artıq təqliddən xaric olmaq deməkdir. Pəs əgər təqlid əsasında olsaydı, həqiqətdə mən kör-körana birini seçmişdim. Bir halda ki, Allah mütəal Quranda da buyurur ki, təqlidi etmək düzgün deyil. Xüsusən də əqidəvi məsələlərdə innəz zənnə la yuğnu minəl həqqi şeya. Zən, cüman haqqa bizi çatdıra bilməz. Gərək haqq uğrunda biz araşdırma aparaq, dəlil üzündən haqqı tapaq. Pəs bu əqli dəlilə əsasən də dində, dinlər barəsində araşdırma vacibdir və təqlid etmək caiz deyil. Bu, əqli bir dəlil. Başqa bir əqli dəlilə də işarə edim ki, təqlid eləmək düzgün deyil. O dəlil də bundan ibarətdir. Baxın, əgər biz müəyyən bir dində təqlid etsək, əvvəldə ki, keçən dərslərdə işarə olundu dəf-i zərər muhtəməl dəlili, O dəlilə həqiqətdə biz onda boyun qoymuruq, onu əməl etmirik. O deyirdi ki, o dəlilin xülasəsi məzmunu bundan ibarət idi ki, insan gərək din barəsində araşdırma aparsın, haqq dini tapsın, haqq dinə boyun qoysun, haqq olan Allahı tanısın, ona itaət eləsin. Əgər araşdırma aparmasa, haqq dini tapa bilməsə, istər-istəməz əqli baxımından zərər bunu gözləyir, əbədi cəhənnəm bunu gözləyir, əbədi əzab bunu gözləyir.
Bu zərəri o yüzündən uzaqlaşdırmaqdan ötürü insan gərək təqliddən çıxır. Amma əgər insan təqlid edərək birini qəbul eləsə, məsələn, ata-babam bu dində olub, mən də bu dini qəbul edirəm. Ata-babam mənim bu məzhəb sahibi olub, mən də kör-köranı elə o məzhəbi qəbul edirəm. Əgər bu cürə olarsa, həqiqətdə o dəlilə biz boyun qoymamışıq. O dəlili bizə vacib edir ki, hətta atamız, babamız haqq dində olsa da belə, gərək din barəsində özümüzün dəlilimiz olsun. Özümüz araşdıraq, atam, babam, uzun necə deyərlər, babamın babası bu dində, bu məzhəbdə, necə deyərlər, bu məzhəbin sahibi olub, nəyə görə olub? Hansı dəlilə əsasən? Əgər özümüzü araşdırmasaq, özümüzün dəlilimiz olmasa, bu olur təqlid. Təqlid o dəlilə əsasən ki, dəf zərəri möhtəməli vacibdir, təqlid etmək düzgün hesab olunmur. Pəs bugünkü dərsimizdə əvvələ biz iki dənə dəlil gətirdik ki, dinlər barəsində ümumi şəkildə, Allah barəsində xüsusi şəkildə araşdırma aparmaq vacibdir və təqlid etmək də caiz deyil. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.